Azərbaycan Prezidenti İlham Əliyev Bakının Xətai rayonu Niyapol küçəsində yeni yerüstü piyada keçidinin açılışında iştirak edib. Yüksək zövq, tam fərqli görkəm, müasir texnologiyalar əsasında inşa olunan bu keçid paytaxtda yeni piyada keçidlərinin tikintisi ilə bağlı aparılan kompleks işlərin tərkib hissəsidir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov piyada keçidinin texniki göstəriciləri barədə Prezident İlham Əliyevə məlumat verdi. Yeni inşa olunan piyada keçidi Heydər Əliyev Parkının yaxınlığında yerləşir. 2000-ci ildə salınan həmin il açılışında Ulu Öndər Heydər Əliyevin şəxsən iştirak etdiyi bu park rayon sakinlərinin ən sevimli istirahat məkanıdır. Bu keçidin inşasına qədər ərazidə piyadalar üçün çox böyük çətinliklər olurdu. Onlar xüsusən günün pik saatlarında yolu keçməkdə problemlə üzləşirdilər. Bundan başqa, piyadaların bu ərazidə yolu keçməsi nəqliyyat vasitələrinin hərəkətinə də mane olurdu. Beləliklə, ərazidə piyadalar təhlükə, avtomobillər isə tıxacla qarşılaşırdılar. Yeni keçidin inşası bütün bu problemləri həll edib. Burada fiziki məhdudiyyətli insanların rahatlığını təmin etmək üçün iki müasir lift də quraşdırılıb. Bu qurğunun inşası qısa müddətə, eyni zamanda yüksək keyfiyyətlə aparılıb. Yeni keçid müasir görünüşü ilə fərqlənir. Prezident İlham Əliyevə həmçinin məlumat verildi ki, Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 7-ci kilometrliyində Bakı Beynəlxalq Avtovağzal kompleksi ilə metronun avtovağzal stansiyası arasındakı ərazidə əsas yolun hərəkət hissəsi genişləndirərək zolaqların sayı 4-ə çatdırılıb. Bakı şəhərinin şimal girişində xüsusən günün pik saatlarında yaşanan tıxacların aradan qaldırılması məqsədi ilə icra edilən bu layihə çərçivəsində 20 yanvar dairəsində yolun hərəkət hissəsi 10 metrə qədər, magistral yol Bakı Beynəlxalq Avtovağzal kompleksinin qarşısından keçən hissədə isə hər iki istiqamət üzrə bir hərəkət zolağı enində genişləndirmə aparılıb. Avtomobil yollarında piyadaların təhlükəsizliyini təmin etmək məqsədi ilə hərəkətin intensiv olduğu ərazilərdə yeraltı və yerüstü piyada keçidlərinin inşasına xüsusi diqqət yetirilir. Son dövrlərdə paytaxtda bu istiqamətdə görülən işlərə nəzər salsaq, bunun şahidi olarıq. Hazırda Azadlıq prospekti, Qala Pirallahı, Mərdəkan-Luzovna, Bakı-Sumqayıt yollarında və digər ərazilərdə piyada keçidlərinin inşası yekunlaşmaq üzrədir. Bundan başqa, bir neçə yerdə isə bu cür qurğuların tikintisi davam etdirilir. Azərbaycan Prezidenti İlham Əliyev görülən işlərlə bağlı tapşırıq və göstərişlərini də verdi.